Koronavirus pandemiyası səbəbindən beynəlxalq sərhədlərin bağlanması nəticəsində avtomobilləri Türkiyədə qalan soydaşlarımıza xəbərimiz var. Belə ki, Türkiyədə qalma müddəti bitən maşınların ölkədən çıxması üçün sadələşdirilmiş qaydaların müddəti oktyabrın 31-nə dək uzadılıb. Qərar martın 1-dən möhlət hüququ bitən və ya bitməkdə olan avtomobillərə şamil edilir. Türkiyənin ticarət naziri Ruslar Peçkan deyib ki, həmin avtomobillərin ölkədən çıxışı üçün gömrük idarələrinə müraciət etməyə ehtiyac yoxdur.